Salam, Real İntervi efirdədir. Oktyabr ayının 22-sində Ermənistan Silahlı Qüvvələri Azərbaycanın başqa şəhərlərinə də ballistik raket hücumları təşkil etdi. Bu şəhərlərin sırasında Qəbələ, Siyəzən və eyni zamanda Kürdəmir də var. Və Qəbələ artıq uzun illərdir ki, Azərbaycan milli musiqi mədəniyyətinin beşiyi hesab edilir və hesab edirik ki, bu terror aktı, növbəti terror aktına cəhd əslində birbaşa mədəniyyətə, Azərbaycan mədəniyyətinə qarşı döndürülmüş terror aktıdır. Hazırda biz Qəbələ Musiqi Festivalının Təşkilat Komitəsinin sədri Azərbaycanın xalq artisti Fərhad Bədəlbəli ilə bu barədə danışacaq. Fərhad müəllim, xoş gəlmişik. Xoş gəldik. Səhəri belə bir xəbərlə açdıq və Qəbələ qeyd etdiyimiz kimi artıq Azərbaycan musiqi mədəniyyətinin, dünya musiqi mədəniyyətinin beşiklərindən biri sayılır. Təbii ki, sizin də əlavələriniz sizi gözləyirik bununla bağlı. Qəbələdən danışaq. Yəni bu terror aktı artıq Azərbaycanın mədəniyyət beşiklərinə, mədəniyyət belə deyək, ev sahibliyi edən, beynəlxalq tələblərə ev sahibliyi edən şəhərlərinə yönəlir. Bilirsiniz, biz 3 gün bundan qabaq Gəncədə olmuşuq və öz gözündən o dəhşətli əhvalatı gördük. Orada sizin müxbirimiz də oldu, orada da Şahin də orada idi, biz telefonla danışdıq. Ondan sonra biz Qəbələdən Bakıya döndük. Və yenə gördük o füsunkar bir yer. Gözəl Qəbələ, hava da gözəl idi, sakitlik idi. Uşaqlar onu oynayırdılar bağlarda. Payız gözəl də axı Qəbələdə. Rənglər nə rənglər, hava nə hava. Biz Muradat Gözəlzadə ilə ikimiz idik, mənim tələbəm filarmoniyanın direktor, xalq artisti. Biz yenə getdik o yerlərə ki, orada festival keçirilir. Gözü möhtəşəm, orada kongres xolu var. Beş ulduzlu otellər, hər oteldə gözəl rayallar. Çünki bu festival üçün, bu festivalın müəllifi və bizə dəstək verən Heydər Əliyev adına fondudur və Mehriban xanım. Hər il Mehriban xanım məktub yazır bu festivala və nəzarət edir, kim gəlir, hansı ölkələrdən, hansı solistlər. Mən sizə deyim, Qəbələ ən böyük dünya şöhrətli artistlər gəlirdilər. London Simfonik Orkestri, Yerusalim Simfonik Orkestri, Moskva Virtuozları, Aksana Yablonskaydı, sonra Boris Berezovski, Denis Matsuyev. Yəni, belə adlar Repin, skripkaçı, ən böyük artistlar, dünyada da kim artistlar var, gəlirdilər ora. Və həmişə gələndə onlar heyran olurlar ki, bu nə vətən səndə var. Biraz qıskançılıqla da deyirdilər. Heç buradan getmək istəmirik. Çünki cəmaat da çox qonaqpərvərdi. Heç tanımadın qonağı evə çağırırdılar. Azərbaycanlılar çox qonaqpərvərdilər axı. Qəbələ insanları, hər artistə azı bir 10 dənə dəstək güllər verirdilər. Yəni, bu festivallar heç vaxt yadımızdan düşmür. Və biz çox kədərlə baxırdıq indi bu illəri festival olmadı. Ona görə ki, həm pandemiya qarışdı bu işə, biz festival təşkil edə bilmədik. Həm də bu son əhvalatlar və ora raket göndərmək, ora onu bombalamaq, valla nə deyim onlara, bunlar faşistlər ya ağlı itirən bir insanlardır. Məncə onlar biraz 45-ci ildə o Hitlerin cavan 14-15 yaşlı uşaqları toplayıb cəbhəyə göndərən, onlar belə vəziyyətdədir. Çünki onlar başa düşmürlər ki, bu onların sonudur. Ordumuz gedir. Mən sadəcə onlardan soruşmaq istəyirəm. Siz bizlə yaşamaq istəyirsiniz. Biz də razı idik.
Bəs siz necə bizim gözümüzə baxacaqsınız? Siz bu ölü uşaqlar, kadınlar, kocalar, siz bunları bombalayırsınız gecə. Gecə qatil kimi girirsiniz evlərə. Siz necə bizimlə yaşayacaqsınız? Biz fikirləşin. Axı buna cavab vermək lazımdır. Mənim heç şübhəm yoxdur ki, indi Armeniyanın rəhbərləri Qağada, məhkəmədə cavab verməli olacaqlar. Heç şübhəm yoxdur. Milaşeviç kimi, Vladiç kimi, o banditlər, o serb faşistləri necə ora onları cəlb ediblər və orada onlara yaxşı, möhkəm onların üstündə proses gedirdi. Erməni faşistlər də Haqada olacaqlar. Çünki belə cavabsız qalmaq olmaz. Qəbələ doğrudan fantastik bir yerdir. Biz, mən yenə deyirəm, biz qorxmırıq. Bizi qorxmaq istəyirsiniz, alınmayacaq. Biz orada festivalları da keçirdəcəyik. Azdır, Gəncədə biz festival keçirirdik, yenə də keçirdəcəyik Zəriflik festivalı. Və nəhayət Şuşada mütləq və mütləq Xarı Bülbül festivalı keçirdəcəyik. Bu Azərbaycandır, bu bizim vətənimizdir və heç kimə biz onu verməyəcəyik. Ərəf mənim, yəni Gəncəyə atılmış ballistik raket, təbii ki, məqsəd mülki insanları hədəfə almaq idi. Bu, ermənilərin əsas məqsədlərindən biridir. Çünki döyüş meydanında bunlar uduzur və o uduzmağın əvəzini də məhz mülki insanları hədəfə alaraq, onları məhz edərək çıxır. Burada bir dənə məqsəd var ki, cəmaat narazı olsun, tələb eləsin ki, bəsdir, bu müharibə lazım deyil. Əksinə, orada Gəncədə mən xanımları gördüm, itirən qovumları gördüm. Dedi, yox, axıracan biz vuruşmalıyıq. Sizə elə gəlmirmi ki, əslində elə ermənilər Qəbələnin doğrudan da dünyanın musiqi mədəniyyəti mərkəzlərindən biri olduğunu bilir və bu dəfə də qəsdən məhz dünya mədəniyyətini hədəfə alıblar. Bəlkə bu barədə fikirlərinizi deyəsiniz? Yox, bəs Gəncədə nə var ki? Gəncədə hərbi baza var, yəni heç bir şey yoxdur. Gəncə nizaminin vətənidir. Həm də Qəbələ ilə əlaqədar. Onlar yəqin oxuyurdular ki, ora Londondan, Amerikadan, Moskvadan, Fransadan, Parisdən böyük adamlar gəlir. Onlar gəlirlər, görürlər Azərbaycanı, görürlər Azərbaycanlılar bu nə millətdir, bu nə xalqdır. Və gedəndə də əlbəttə bunu təbliğ eləyirlər, Azərbaycan haqqında danışırlar. Əlbəttə paxılla yanaşırdılar. Onları bu yandırırdı. Və ona görə onlar istəyirdilər ki, bizi qorxusun ki, orada nə festival olsun, nə bir şey. Gəncədə biz musiqi kollecə getdik. Mən getdim, gördüm bu dağdan rayalları. Hətta orada yəni... Əlbəttə, o boyda təsir elədi ki, faktiki olaraq konsert zalda heç bir şey qalmadı. Rayalların nə işimiz var? Rayallarla vuruşursunuz. Dünya mədəniyyətinin məhv edilməsidir bu, vandalizm. Vandalizm budur, budur. Mən... Valla, nə deyim sizə, mənə çox təsir elədi Gəncə. İki gecəm, nə mən, nə Siyavuş Kirimi, nə Murad Adıgözəlzadə, biz yata bilmədik. Zəngiləşirdik gecə vaxtı, 4-də, 5-də, yatırsan, yox, yatmaq mümkün deyirdi. Bu uşaqları görəndə, mən yenə deyirəm, Erməni ziyalılar, fikirləşin, siz bu milləti hara aparırsınız? Siz bu milləti hara aparırsınız? Bütün dünya sizdən bezib. Siz hayasızlıq eləyirsiniz Amerikada, Fransada. Amma Karel Şahnazaryan, istedadlı erməni rejissor, çox yaxşı dedi. Siz Amerikada, Fransada nümayiş elətdirirsiniz, öz uşaqlarınızı göndərin də Qarabağa. Niyə göndərmirsiniz? Siz orada xayküylə istəyirsiniz ki, müharibə davam eləsin, amma özünüz getmirsiniz. Və təsdiq elədi ki, əlbəttə bu torpaqları Azərbaycana qaytarmaq lazımdır. Ayrı yol yox. Qəbələ Musiqi Festivalının Təşkilat Komitəsinin sədri kimi. Bəli. Məhz bu ballistik raket hücumu ilə bağlı hansısa tədbirlər, müraciətlər, bax, sadaladınız dünyanın bütün demək olar ki, əksər musiqi mədəniyyəti mərkəzləri əlaqədərsiz qonaqlar gəlib gedib bura.
Onlara bu məlumatın çatdırılması əlbəttə, yox, çatdırırıq. Görülürmü? Əlbəttə. Uşaqlarımız çox fəaldır. Mən deyirəm, bizim Bakı Musiqi Akademiyanın tələbələri. Onlar çox fəaldılar. Səhərdən axşamacan o Instagram, nə deyirlər onu? Sosial şəbəkələr, bəli. Bəli, sosial şəbəkələrdə. Hər bir provokasiyaya cavab verirlər. İnformasiyada, Qəbələ haqqında, musiqi festival haqqında kim gəldi, kim gedəcək, yəni kim yenə gələcək. Bu informasiyanı onu çatdırırlar və mən onlarla çox razıyam. Uşaqlarımız çox fəaldılar. Yəni bu hücum bir daha onu sübut edir ki, bu insan söhbət təkcə Azərbaycan mədəniyyətindən getmir. Söhbət qeyd etdiyimiz kimi dünya mədəniyyətindən gedir. Əlbəttə. Və bu insanlar üçün dünya mədəniyyəti deyilən bir anlayış artıq yoxdur. Onlar üçün ancaq erməni mədəniyyəti var. Ancaq. Qalan mədəniyyətlər onlarını maraqlandırmır. O faşist psixologiyası, millətçilik mən deyərdim, ən pis halda millətçilik yaxşı şeydir, yaxşı formada. Amma bu millətçilik deyil, bu natsizmdir, bu faşizmdir. Və mən bütün musiqiçilərə demək istərdim ki, baxın, bu erməni faşist neyiniz? Belə gözəl festivalda siz iştirak eləmişsiniz, orada çörək yemişsiniz, süfrə arxasında, indi sözümüzü deyin. Biz müraciət edirik ki, mən çox şadım ki, Yusif Eyvazov kimi dünya şöhrətli bizim tenorumuz, dünya şöhrətli, öz sözünü deyir və vuruşur. Nə qədər onun güya pərəstəşkilləri deyirlər indi, biz sizinlə razı deyirik, siz niyə Azərbaycanlı, yaxşı dedi, cəhəlləm olun. Bu festivalın keçirildiyi müddətdə ümumiyyətlə rastlaşmışsınız mı ermənilərin maniyyəsi ilə, ermənilərin tutaq ki, hansısa bir qarşı... Yox, onlar nə eləyə bilərdilər? Beynəlxalq aləmdə tutaq ki... Yox, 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 onlar heç bir şey eləyə bilməzlər. Çünki bilirsiniz, əvvəla bu festival yüksək səviyyəli festivaldır və orada qanararlar çox böyük idi. Və ulduzlar belə gəlməzdilər, onlar başa düşürdülər ki, bu nə səviyyəli bir festivaldır. Bu festival imic məsələsi yox. Sonra Heydər Əliyev adına fondun altında bu festival keçirirdi. Yəni, rəhbərliyə biz bütün proqramları onlardan məsləhətləşirdik. Bu belə deyil. Və fond həmişə istəyirdi ki, ən dünya şöhrətli insanlar gəlsinlər, solistlər, orkestrlər. Bunun üçün simfonik orkestrlər dünyada ən yaxşı bir orkestr. Moskva virtuozları, ya mən saydığımız ulduzlar. Onlar bilirsiniz, onları dəvət eləmək o qədər də hasını deyil. Lap erməni onlara təzik göstərsin. Biz erməniləri də dəvət eləməmişik ki. Ona görə mən heç bir şey hiss eləmirdim. Aha. Bu il festival keçirilmədi məlum məsələlərdən. Festivalın gələcək perspektivləri nədir? Mütləq keçiriləcək, mütləq, əlbəttə. Və orada festivaldan başqa mən istərdim ki, Bakı Musiqi Akademiyanın yay filialı kimi orada uşaqlarla dəvət edəcək böyük professorları bütün dünyadan, Moskvadan, Parisdən, Amerikadan, bizim uşaqlarla bir ay ərzində orada dərs keçirsinlər. Yəni, bir festival və onun çərçivəsində ustad dərsləri. Belə formada biz istəyirik. Və son olaraq da bu hücumlara baxmayaraq, Azərbaycan ordusu irəliyir, hər gün qələbələrə imza atır. Ali Başkomandan bütün, demək olar ki, çıxışlarında, sosial şəbəkə hesablarında xalqımızı şad xəbərlərə sevindirir. Və bu hücumlar heç vaxt bizim əsas odur ki, əzmimizi, iradəmizi qıra bilməyəcək. Heç vaxt. Mədəniyyətimizə də, yəni, mədəniyyətimiz sarsılmazdır, belə deyək. Əlbəttə, ermənilər çox çalışırdılar ki, hələ 30-cu illərdə Hollywoodda Arşın Malalını çəkdilər. Bəlkə Üzeyri bəyin adını da orada qoymadılar. Hayasızlığa bax, o boyda əsər, bu mahnı deyir. Mahnılardan mən danışmıram, onları hər gün oğrayırlar. O boyda əsəri, musiqili komediyanı, bütün librettası, musiqini, librettası yazdı Ceyhun bəylə,
Üzeyir Bey bir yerde yazdılar. Onların adı yoktu. Bestekarın adı yoktu. Bu onların həsrətidir. Oğramaq, qapartmaq. Bilirsiniz, ona görə mən elə hesab edirəm ki, çox xoşuma gəlir bizim hörmətli prezidentimizin son çıxışları. O bilirsiniz, xalqla xalq dilində danışırdı. O itti qovan kimi sözlü, heç vaxt prezident belə ifadələr işləmirdi. Amma o qədər görünür ki, onda bu enerjiya var, bu etiraz var. Bu nə qədər bu kişi dözürdü, hamımız dözürdük. Hamımız dözürdük. Mən bir dəfə biz görüşdük, mən o İstiqlal ordenini mənə təqdim eləyəndə mən bir sual verdim. Siz bu Sarkisyanla, Koçaryanla görüşəndə siz necə özünüzü saxlayırdınız? Dedi, bu ən çətin idi mənim üçün. Bu faşistləri görə-görə onlarla danışmaq, amma dözdü və bu illəri bizim baş komandada yaxşı zərbə vurdu və iti qovan kimi qovurlar. Qələbə bizim olacaq, mənim heç şübhəm yoxdur. Ərəf mənim, təşəkkür edirik. Real intervüdə Qəbələ Beynəlxalq Musiqi Festivalının Təşkilat Komitəsinin sədri Azərbaycanın xalq artisti Fərhad Bədəlbəyli idi. Salamat qalın, Qarabağ Azərbaycandır.